Tamam dostlar, bugün Nohan'ı kendinde isilen döşeme sistemi çektiğimiz o 50 metreden çektiğimiz yerde kazan kananı yığdı. Ben çok sade ekonom bir şeydi. 32 kW'lık Emir Gaz Mayor yol kazanıdı. 240 kvadrat isilen döşememiz var ve 200 litrelik boilerimiz var. Burada İmergaz'ın öz bağlantılarından istifadə eləmişik. Özelliği nədir? Burada dəngi qabı yoxdur, bir nasos var. Dəngi qabı rolunda bizim deməli boilerin serpantisini iştirak eləyir. Dəngi qabı rolunda. İsti suyumuz buradan çıxır, görə bilərsiniz. Və gedib girir boilerin serpantisinə. Aşağı hissədən isə çıxır, ən maraqlı hissə. Buradan miksərə girir, qarışır və gedir hissədən döşəmə sisteminə. Həmin anda isə buradan qayıdır və qazana gedən geri dönüş xəttinə birləşdirir. Burada süzgəcimiz var. Onu aşağı üfüqi vəziyyətdə qoya bilmədik, çünki yeri yoxdur. Deməli, buradan boilerdən çıxan serpantinlə həm qarışdırıcıya, miksərə girir, isidilən döşəmə üçün, həm də geri dönüş xəttinə qayıdır. İsidilən döşəmə sisteminin də geri dönüş xətti həm mikserin soyuq su çıxışına bağlanır, həm də yəni yenə də geri dönüş xəttinə bağlanır. Beləliklə, birincili halqa rolunda, həm də dəngi qabı rolunda bizim boilerimiz çıxış eləyir və sadəcə isidilən döşəmə sistemi oradan lazım temperaturu götürüb isidilən döşəmə sisteminə göndərir. Yay zamanı sadəcə bir vintil bağlamaqla isidilən döşəmə sistemi söndürüləcək və bizim boilerimiz yalnız, daha doğrusu bizim qazanımız yalnız boileri qızdırmaq üçün işlənəcək. Məsələn, resirkulyasiyamız da var. Resirkulyasiyada 2 ədəd dəsmal burdan içindən keçməklə dövr eləyir və bütün hamamlardan keçir.